Alex Daymaz kanalından herkese salam. Yağışlı havalarda motosikl sürmək. Bu videonu yeni başlayanlar için çekirəm. Yəni motosikl sürməyə yeni başlayanlar için. Bayaq da yağış təcrübəsi olmayanlar için. Təbii ki, motosikleti çoxdan sürənlər bunların hamısını bilir. Ya da mənim kimi başına gələ öyrənir. Mən bu yağışlı havalarda 5-6 dəfə yağışa görə sırf da yəni yağışın yaratdığı problemlərə görə qəza keçirmişəm. Düzdür, yəni əksər halarda yüngül qəzalar olub. Amma buna baxmayaraq hər halda təcrübə qazanmağa kifayət edib yəni. Demək ki düz keçək yəni. Baxın indiki yağış, yağışlı durum yəni. Belə düz yolda bir o qədər də təhlükəli deyil yəni. Şimdi yağış yağıb, yeri istadıb. Amma yenə də piyada keçidləri. Baxın belə şeylər. Yol xəttləri, piyada keçidləri çox sürüşən olur belə havalarda. Yağış yağanda. Ümumiyyətlə motosikl sürücüsü həmişə diqqətli olmalıdır son dərəcə. Amma yağış yağanda ekstra diqqətli olmaq lazımdır. Bütün diqqət də yola verməyəmir. Təbii güzgülər, sağdan soldan çıxan maşınlar, yola qaçan adamlar, hər şeydə yəni, hər şey. Buna var belə-belə ağıllı insanlar. Sonra belə-belə ağıllı insanlar. Bəli, adamın üstünə gələnlər. Yəni, hər şeyə diqqət eləmək lazımdır, amma yolda problem yaradır. Yəni, əvvəl məsafəsi son dərəcə önəmli. Qoxdum ha. Ara məsafəsi son dərəcə önəmlidir. Niyə? Çünki yer su olduğuna görə tarmuz məsafəsi düşür. İndi əslində belə bir şey var. Yolun sulu olmağı yəni o qədər də yəni bir tarmuz verəndə təkərlər yaxşıdırsa yəni dəhşətli dərəcədə bir sürüşmə effekti yaratmır. Amma bu tarmuz verilən momentdə anda yerin vəziyyəti bilmirik də yəni palçıq ola bilər, qum ola bilər. Özü belə yerlərdə, yəni azı biraz şəhərdən qıraq yerlərdə ümumiyyətlə yəni bilmirəm. O yağış da vizoru və görüntünü məhdudlaşdırır. Ümumiyyətlə çətin olur yəni. Səbirli, təmkinli. Faralar, işıqlar yandırırıq ki, bizi görsünlər. Daha doğrusu ümid edirik ki, görünmə ehtimalımızı artırırıq. Bizim burada dayanan kimi də bu vizor təriyir. Muş da ayırmadı məsələn. Əlcək mənim başımı oynasırdı. Neyse, ben mesela için keçen defa ben bu yolu gələndə burada çıngıl tökülmüşdü. Düz bir döngədə. Yəni yağış da yox idi. Allah Allah, ondan düz getdim. Sürüşdüm da yəni qəza olmadı. İndi bu bizim qabağımıza. Yəni yağışlı havalarda yol kənarlarını xüsusi diqqət eləmək lazımdır. Çünki palçıq yığılır qalır.
Burada çıkan cebi motosikl buzdağı kimi sürüşür yani. Yağış təzə yağanda da yani. Yağış damlaları təzə düşəndə yerdəki toz təbəqəsini necə deyim, tərpədir də eləbici. Toz təbəqəsini asfalt suyu tam cəmində çəkməyəndə belə izah edimdə. Hamı deyir ki, yağış yağanda yer sürüşkən olur. Ama heç kimi onu izah eləmir. Yəni biz də yığıla-yığıla ödəmişik ki, nətər orada. Nətər orada yığılırsın. O şimdi yağış düşür asfalta. Asfalt hələ suyu tam canına çəkmir. Üstündəki toz təbəqələri sürüşkən bir hal alır. Yəni bir buz kimi bir şey olur, qar kimi bir şey olur. Yəni belə baxanda da yəni iki dəfə görəndən sonra, sürüşüb yıxandan sonra tutmaq olur ki, bu yer sürüşkən. Hal-hazırda vizorun su olub, heç nə görmürəm. Yəni bu asfalta baxanda, yəni görsən ki, bu şeydir. Yəni bu o qədər də sürüşkən deyil. Amma yenə də hər halda yol xəttləri yağış yağmasa da belə su varsa yol xəttləri yenə də sürüşkən olur. Ona görə son dərəcə diqqətli olmaq lazımdır. Ara məsafəsi saxlamaq. Ara məsafəsi. Əgər təkərləriniz yaxşı deyilsə, köhnə təkərlərdirsə, keçər təkərlərdirsə, tormuz verən kimi quru havaya nisbətən daha çox sürüşəcək təkərlər. Amma təkərlər yaxşıdırsa təbii ki, yəni bayaq dediyim kimi bir o qədər də yəni təsir eləmir. Buna baxmayaraq diqqətli olmaq lazımdır. Anlıq olaraq asfaltın vəziyyəti də ki, hesab kitabı dəyişdirə bilər. Ya bu qədər də məsafə, yəni arxadan maşın yoxdursa çox da deyəcəkdim, amma yaxşı dərsin. Yəni tələsmək lazımdır. Bir də bu görməçələrdəki tanımadığınız yer. Məsələn, mən buranı gedib gəlirəm deyəndə tez-tez bu yolda bilirəm. Çıxır yoxdur yəni. Açıq yox, yəni nəsə yoxdur. Amma yeni yerlərdə bilmək olmur onu. Görməçələr içindən keçəndə su ola bilər. Maşınların getdiyi təkər izindən gedmək daha məntiqli olar. Görməçələrdə ehtiyatlı olmalıdır.